Ermənistanda başnazir Nikol Paşinyanın istifası tələbi ilə etirazlar davam edir. Oktyabrın 10-da etirazlar parlament binasına soxularaq Qarabağda son atəşkəs razılaşmasına etiraz bildiriblər. Az sonra polis aksiyasları binadan çıxara bilib. Əsas müxalifət partiyaları olan Çiçəklənən Ermənistan, Parlaq Ermənistan, Daşnak Sütun və Keçmiş Hakim Respublika Partiyası da daxil olmaqla 17 partiya Paşinyanın istifasını tələb edir. Paşinyan ise deyir ki, ölkədədir və işini davam etdirir. Onun sözlərinə görə dünən etirazçılar onun evinə soxularaq saatını, kompüterini, ətir və digər əşyalarını oğurlayıblar. Ermənistan rəhbərliyindən isə noyabrın 9-da Azərbaycan, Rusiya və Ermənistan rəhbərlərinin imzaladığı sülh razılaşmasına ziddiyyətli bəyanatlar gəlir. Başnazir Nikol Paşinyan əhalini hərc-mərcliyi dayandırmağa, sakitliyə çağırıb. Qeyd edək ki, dünən bu razılaşmanın elan edilməsindən sonra Yerevanda etirazçılar hökumət evi və Paşinyanın kabinetinə baskın edib, əşyaları sındırıblar. Parlamentin sədri Ararat Mirzayan isə döyülərək xəstəxanaya düşüb. Paşinyan özünün Facebook səhifəsində ona inanan ölkə vətəndaşlarını mübarizəyə hazırlaşmağa çağırıb. Bildirib ki, heç bir ləyaqətsiz hərəkət etməyib, heç bir sövdələşməyə getməyib. Ararat Mirzayan İndiki vəziyyətdə başqa qərar vermək şansım yox idi. Niyə məhz belə etdiyimi və son bir ayda baş verənlərin arxasında hansı səbəblərin durduğunu detallı şəkildə bölüşməyi planlaşdırıram. Bunu indi edə bilmərəm. Sadəcə bir səbəbdən. İndi başlıca vəzifə hərbi əməliyyatları dayandırmaqdır və əgər nəsə desəm insanları təhlükəyə ataram. Paşinyan həmçinin siyasi rəqiblərinə işarə olaraq vurğulayıb ki, bulanıq suda balıq tutmaq istəyənlərlə sorğu başlayacaq. Ermənistan prezidenti Armen Sarkisyan isə milli maraqlar naminə təzili siyasi məsləhətləşmələri çağırıb. Onun sözlərinə görə Azərbaycan və Rusiya prezidentlərinin Qarabağda atəşkəslə bağlı imzaladıkları razılaşmanın şərtləri barədə mətbuatdan xəbər tutub. Onunla heç bir məsləhətləşmə aparılmayıb, heç bir danışıqda iştirak eləməyib. Sarkisyan bildirib ki, Ermənistan xalqı və Qarabağ ermənilərinin taliyi onların milli maraqlarına uyğun həll olunmalıdır. Qondarma Qarabağ rejiminin rəhbəri Arayik Arutunyan isə hesab edir ki, noyabrın 9-da əldə edilmiş razılaşmanı qəbul eləmək lazımdır. Çünki 4 rayondan başqa Hadrut, Xozavənd və Əskəranın böyük bir hissəsi, Şuşa isə tamamilə əllərindən çıxıb. O qeyd edib ki, əgər vəziyyət belə davam eləsə, bir neçə günə bütün Dağlıq Qarabağı itirəcəyik. İtkilər isə bundan qat-qat çox olacaq. Ermənistanın Müdafiə Nazirliyi və Ermənistan Silahlı Qüvvələrinin baş qərargahı da bəyan edib ki, artıq hərbi əməliyyatları dayandırmaq lazımdır. Bu qurumların yaydığı bəyanatda deyilir ki, müharibə hələ ki bitməyib. Qarabağda savaş davam edir, amma biz hərbi siyasi rəhbərliyin qərarını yerinə yetirməliyik. Bu qərar yaranmış vəziyyətin hər tərəfli təhlili əsasında qəbul edilib. Ermənistanın hərbi rəhbərliyi bildirib ki, onlar ordunun potensiallarını bərpa etməli və onu daha da gücləndirməlidirlər. Qeyd edək ki, Qarabağda əldə olunmuş son atəşkəs razılaşmasına görə Ermənistan ordusu işğal altında olan qalan Azərbaycan rayonlarını da boşaltmalı. Habelə Dağlıq Qarabağda təmas xətti və Laçın dəhlizi boyunca Rusiyadan olan sülh məramlı qüvvələr yerləşdirilməlidir.